yəni keçməsən Ərbə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. İyunun 28-də saat 22:35-dən 23:15-dək Ermənistan silahlı qüvvələrinin bölmələri istisusu Basar keçər rayonunun yuxarı Şorça, Vədi rayonunun arazdəyən yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlgəcər rayonunun Zəylik və istisusu Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqələri istiqamətlərində yerləşən mənqillərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bu barədə xar azza Azərbaycanın Müdafiə Nazirliyindən bildirilib. Bundan başqa, iyunun 28-də saat 23:55-dən iyunun 29-bu saat 00:00 50-dəki Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Şuşa rayonu istiqamətində yerləşən mövqeləri də atıcı silahlardan atəşə tutulub. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülür.